Vaxtımız xeyir. İdman televiziyası və Azərbaycan radiosu ortaq yayıma başlayır. Extra Time efirində studiyada İlkin Babadır sıfır 1 2 5 5 2 105 WhatsApp nömrəmizdir. Hörmətli tamaşaçılar və dinləyicilər, bir daha təkrarlayım. 050 25 52 105. Və biz bu gün futbol sahəsindəki marketinqdən, fodboldan niyə pul qazana bilmirik və ya da ki sponsor cəlb olunması niyə ləngiyir, bütün bu məsələlərlə yanaşı, eyni zamanda milli komandamızdan və təbii ki, Premyer Liqadan danışmağa çalışacağıq və tutdiyamsız da qonağı əslində yad sima deyil, məs bu sahəyə yaxın olan biridir. Vaxtilə İdman Mətbuatında da Desport them. Um. Ə, öz işini görürdü. Bu gün isə həm də ə, sahibkar kimi Sumqayıt futbol komandasının ə, sponsoru ə, olan Şahiq Qərbzadədir. Onun ə, təmsil etdiyi şirkət və təbii ki, biz bu gün Şahiqlə eyni zamanda həmin o sponsorluq və marketinq məsələlərindən danışacağıq. Hoş gəlmisə. Çox sağ olun dəvət üçün. Elə başlayaq. Məs bu məsələdən ki, adətən istər Premyer Liqa klubları olsun, və ya aşağı divizyon fərqi yoxdur. Adətən Azərbaycanda ən böyük problem həmin o klublara sponsor cəlb olunmasının problem məsələsidir ki, açıq etrafə edək ki, bu gün Azərbaycandakı premyer liqa klublarının böyük əksəriyyəti eyni zamanda divizyon klublarının, demək olar ki, çoxunu məs AFFA dolayı yolla onun sponsoru, yəni maliyyələşdirir və belə olan təqdirdə də təbii ki, bu gün premyer liqamızda 8 komandanın olması məs bu kimi amillərlə ağlandırılır. Yəni hər hansı bir sahibkar yoxdur. Yəni komandaya dəstək olan məsəl bütün bunların kökündə nə dayanır? Yəni siz özünüz hal-hazırda Sumqayıtın sponsorlarından birisiniz. Gəlin yəni, əbcə bu sponsor məsələsindən və ümumiyyətlə marketinq məsələsindən danışaq sizinlə. Hə belədir də vəziyyət. Yəni Düzdür, AFFA-nı sırf bu 8 kluba görə çox tənqid edirlər və belə bir ə, uydurum bir fikir də var ki, güya AFFA-ya görə tutan Xəzər-Lənkəran dağılıb, Bakı dağılıb, Hı. amma bu düzgün deyil. Yəni belə olmayıb. Bu, yəni futbolun içində olan adamlar bilir ki, ə, o ə, sahibkarların belə deyək də komandası Ya çox da yaxşı olmuyor, pullar düzgün xərclənməyib. Ona görə o klublar dağılib. Yəni mən əminəm ki, AFFA indi çox maraqlıdır ki, sahibkarlar gəlsin, pul ortaya qoysun və komandaların sayı 10 olmasın, 8 olmasın, 16 olsun. İndi gəlir başqa tərəfə. Sahibkarlar gəlirlər ya yox. Sahibkarlar gəlmirlər. Bunun da ən əsası nədir? Çünki sahibkar öz pulunu sayır. Sahibkarın o pul göydən gəlmir. Onlar Təbii. onu tə öz təriqlə belə deyək qazanırlar. O pulu harə xərcləyəcəklər? O pul o, pulları ora xərcləyəcəklər ki, ə, o pul ə, hansısa belə deyək də Rustam Addaş, yəni o geyri qayd qaydım nəsə olur. Gəlir olar, olsun. Bəli. Qazanır. Yəni marketinq ümumiyyətlə reklam, o nə üçün olunur? Yəni ki 2 3 cür belə deyək də mexanizmlər vardır. Birincisi öz brendinin tanınması üçün, ikincisi hansısa təzə bazara girirlərsə, tutaq ki biz Sumqayıt futbol klubunun sponsorluğuna niyə başladıq? Çünki Sumqayıt şəhərinə biznes kimi, yəni bu poş sahəsində girmək fikrindəyik 2022-ci ildə. Ona görə Sumqayıtın bələdiyyə reklam bazarını, ümumiyyətlə Sumqayıta daha yaxşı necə girmək olar, necə brendi tanınmaq olar, belə fikirləşib girmişik. Amma əslində bu məsələ ilə ki... bağlı başqa bir fikr də var. Onu birazdan soruşuram. Məs Riyad Rəfiyev məsələsi gündəmə tə, gəlirdi. Yo, təbii, o okey, qaydardır həndə o suala, hə. Yəni bu bir Yəni bir təzə bazara girirsən, sənə orada tanınması lazımsa, sən orada yoxsan və onun üçün baxırsan ki, hansı instrumentlər var. Futbol klubu da həmin şəhərin ansızsa böyük bir instrumenti deyə sən ora sponsorluq edirsiniz. Bu bir yanaşmadır. Amma təbii ki, anlaşma başa düşmək lazımdır ki, bizim kimi tutsam ki, balaca şirkət klubu maliyyəsi maliyyə saxlaya bilməz. Yəni bizim sponsor müqaviləsi çox kiçik bir müqavilədir və onu, onunla klub saxlamaq olmur. Və ə, orta sahibkarlar nə elir? Yəni fikirləşir ki, tutsam ki, Bakıda hansı bir futbol klubudur. Öz yəni 2 dənə klub var ki, ona bələdiyyədə sponsor ə, maraqlı olar. Qarabağ, ə, və Qarabağ və Neftçi. Qarabağ və Neftçi. Niyə görə Qarabağın Avropada uğurlarına görə brenddir? Neftçi də tarixdir. Neftçinin fanatları var. İnsanlar onu Neftçini futbolla assosiasiya eləyirlər və var. Yəni ə, digər klublardan hansı qeyri-qaidim olacaq? Bu futbola azərkeş gəlmir. Biletlər satılmır. Forma ə, forma satılmır. Yəni marketinq baxımından hansısa klubun sponsorluğunu mən niyə eləyim sualı gəlir. Yəni doğrudan da, yəni 2 e, keçmişdə, yəni siz baxsanız, bizim klubların sponsorları iki cür olub da. Yəni dövlətin tövsiyəsi ilə bəzi böyük şirkətlərə və yaxud da sahibkar futbol dəlisi olur. Onun pulu o qədər tutalım ki, Abramoviç kimi. Bizdə də olub da, indi Xafiz müəllim gəlib, tutalım ki, futbol dəlisi olub, sevib pulu xərcləyib. Düzdür? Yəni başqa cür, əgər şirkətin rəhbəri fikirləşir ki, mən bu pulu hansı büdcəyəni bura niyə ayırım sualına biz cavab tapa bilməyəcəyik. Çünki marketinq baxımından bizim futbolumuz təəssüf ki, pul geri qaytarmır. O boyda Qarabağ indi özünüz bilirsiniz ki, sonuncu illər Avropada uğurlarına görə nəsə qazanmağa başlayıb, düzdür? Yəni UEFA-dan gələn pullar və bəli, bəli, yəni digər klublar hamısı yəni pul qazanmır, təkcə xərcləyir. Sponsor da fikirləşir. Yəni ya mən sponsor kimi tutalım ki də hansı bir şirkətə maykamda reklam olsun. Bu mənə nə verəcək? Neçə adam görəcəy onu? Neçə ə, Amma bir tərəfi də var ki, klubların marketing siyasəti də zəifdir bizdə. Yəni bizim klublar marketing və şirkətlərlə gedib görüşəndə onlara nə təklif eləyir? Başa düşürsünüz? Yəni biz gətirsək bir 20 dənə belə deyə də, sahibkar var ki, hansısısa yoluna klublara sponsor eləyirlər. Onlara Marketing baxımından nə təklif olunur? Nə sualımı ilə cavab olaraq siz əlavə bir sual verim. Konkret olaraq Sumqayıt sizə nə təklif eləyib? Mən ki, Hə, yəni yəni onlarla müqaviləmiz imzalamısan. Çünki yenə deyirəm, həmin o ə, sualımı da ardına gətirəm ki, Riyad Rəfiyevlə dost olmağınız eyni zamanda Sumqayıta sponsorlarından birinin olması ə, kimi göstərilir. Yəni Sumqayıt konkret olaraq bu dostluq başqa bir şey, amma iş məsələsi tamamilə başqa bir şeydir ki, Yox. yəni orada sizin şirkətinizin konkret olsun hər hansı bir ə, mənfəətiniz olmasa və ya tədbirimiz kimi Sumqayıtda biz ə, bu sahəni inkişaf etdirmək üçün yeni ildə planlarımız var vəsəl bütün bunlar olmasa belə bir addım da atılmazdı. Yox, bilirsiniz necədir? Ümumiyyətlə tanışlıq dünyanın hər yerində vacib bir əməldir. Cəmiat öz övladlarını varlı bir, bahalı bir universitetə verir ki, onların orada oxuyan tələbələri Sonradan da səmaliya connectionla əlaqələr qurur. Yəni bu normaldır. Ə, digər tərəfdən mən sahibkaram. Mən ə, pulu qazanıram və onun ə, mənə qırağdan belə deyək, heç kim pul gətirib vermir. Pulsuz, parasız pul versin ki, harəcsiz xərclə. Bu pulu mən ə, belə deyək, əziyyətimlə, komandamla qazanmışamsa, mən bunu elə-belə xərcləyə bilmərəm. Ona görə də ə, burada dostluq amili ikinci plana keçək. Yeah. Yəni mən Sumqayıta pul belə deyə yatırma fikirləş fikrim sırf bu ax dediyim kimi Sumqayıt bazarına girmək planlaşdırığıma görə idi. Mm -hmm. Bəli, ikinci sual hansısa digər al instrumenti istifadə eləyə bilərdimisə Sumqayıtda eləyə bilərdim. Amma riyad dostum olduğu üçün Mən bu yolu seçdim. Özüm də futbol azərkeşiyəm. Futbol sonra yad adam deyir, yad adam deyirəm. Ona görə də belə deyək, o gərarə gəldim. Amma digər tərəfdən sponsorları mən təqsir görmürəm də, başa düşürsünüz? Yəni ə, hansısa futbol ə, bir də var. Yəni biz çaşdırırıq da. Biri var ki, futbol ə, klubuna sponsor olmaq, yəni maykasında tutam ki, yazında olsun ya Hansısa bir suyu satırsan ya hansısa bir formanı satsa, o başqa, onunla klub saxlamaq olmur. Biz isə istəyirik klubların sayını artırmaq. Deməli böyük vəsaitlər baş olmalıdır. olmalıdır, baş sponsor olmalıdır. Biz də təxmini bilirik ki, ə, Azərbaycan Premyer Liqasında klub saxlamaq üçün, ə, yəni belə deyək, orta babat bir klub saxlamaq üçün bir 5 milyon manat civarında büdcə olmalıdır. O 5 milyonu verəcək neçə şirkətimiz var bizdə Azərbaycanda. Bax budur vacib sualdı və o ə, pulu verib və o haqqda belə deyək unutmaq nə qədər ha, şirkətimiz. Təbii ki, Azərbaycan Premyer Liqasında deyək ki, sizin dediyiniz vaxt 2 milyon, 3 milyon pul ayrıldı və o geri dönüş yoxdur. Onda. Yoxdur. Bu klubu yalnız məsəl üçün Qaraqov kimi hansısa uğurlar qazandıqdan sonra müəyyən odur ki, zaman tələb edən bir vaxtı bu məqamda və elə olandan sonra artıq gəlir götürməyə başlayə bilər klub. Yəni bu gün açıq ətrafıdakı ki, Qarağovun UEFA-dan gəlirləri belə baxanda onun sponsordan sponsorun ayırdığı məbləğindən daha çox olursan ki və klub də özünü həm bu gələcəkdə yaxşı futbolçuları transfer olmasından səbəb olur, klub öz büdcəsini yaxşılaşdırır və Yarım marketinqi də çox yaxşı gedir. Yəni belə deyək, futbola, bizim futbola investisiya kimi baxırsansasa, sən ucduzacaqsan və ona görə də pul gəlmir belə. Yəni bizə sponsor gələ bilər bir şərtlə ki, sən Azərkeçdən, doğrudan da futbolu sevirsən və yaxud icra hakimiyyətləri rayonlarda orada olan yerli yerli, yerli bizneslərlə birləşib klub buraxılır. Yəni Rusiyada da belədir, hər yerdə belədir. Amma bizdə təəssüf olar, niyə bilmirəm, icra hakimiyyətləri bu işə nəsədə ürəklə yanaşmır. Tutalım ki, deyirəm, əgər 2 milyon manatlıq bir büdcə ilə klub saxlamaq olarsa regionda, onun 1 milyonu icra hakimiyyətinə gəlsə, 1 milyonu sırf həmin rayonda biznes strukturlarından gəlsə, sahibkarlardan gəlsə, klub hazırdır. Düzdür? Deməli ə, ə, və rayonlarda hansısa şəhərlərdə sponsorların marağı daha çox ola bilər. Çünki Bakıda bilirsiniz, bazar böyükdür və rayonlarda azərkeç də çox gəlir. Demək ki, o brendin hansısa yazılışı, PR-ı daha çox olunur, insanlar o brendə gözlə örğəşir. Yəni o marketinq nəyə lazımdır da? Yəni mən tutalım ki, deyirəm, televizor alıramsa Bərdədə və mən hər subota, hər altıncı gün gedirəm futbola baxıram və o hansısa mağazanın burada görürəm, örğəşirəm gəşəm sonra gedib televizor lazım oldu gedib oradan alaram. Yəni bu ideyaya inanda düzdür. Amma Bakıda heç kim futbola gəlmir. O Brent elə həftədə bir dəfə indi hansısa bir telekanalda 90 dəqiqə göstərilir. Bundan da artıq qutarır. Yəni onu da ə, çox sahibkarlar belə deyə ona getmir. İndi siz bu gün Süqayətin sponsorlarından birisiniz. Sponsor, yəni sponsor sözü dediyiniz kimi biz sadəcə olaraq klubu saxlamaq üçün yox, müəyyən bir dəstək olmaq Değil. üçün. Yəni sizin də o dəstəyiniz əslində əldən çıxardığınız göz yumduğunuz bir məbləğ kimi qiymətləndirirsizsə onda. Yox, çünki mənim bizim yenə də deyirəm, birincisi plan, plana uyğun bir büdcə idi. İkincisi ə, Sumqayta insanlar futbola gəlir. Yəni ən azından indi 1500-2000 adam gəlirsə, yeni stadion tikiləcək. Orada bir 10 min, 15 min gəlirsə, Səm Şəmsəd din Azərbaycan stadionu doldurur. Artıq bu müqavilənin mənim üçün və mənim şirkətim üçün, üçün dəyəri qalxır, çünki mən o bazara girirəm. Yəni planlaşdırmışam, girirəm, başa düşüsüz? O bir məsələ. Digər tərəfdən de, çox üzr istəyirəm. Biz dövlət tərəfindən sahibkarların futbola gəlməsi üçün addımlar atılmalıdır. Bu mütləq olmalıdır. Hansısa vergidən endirimlər olmalıdır. Buna bağlı proqram təqdim olundu hətta. Amma o istəmir də. Yəni o olmalıdır. Çünki digər tərəf başqacür, başqacür sahibkarları futbola gətirmək çox çətin olacaq. Yəni bu tərəfdən dövlət tərəfindən hansısa subsidiyalar, tutaq indi pandemiya dövründə biz kreditlər götürürdük sahibkarlar, onun döv yarısını dövlət ödəyərdi, tutaq yarısını biz ödəyirdik də. Bu cür mexanizmlər olmalıdır ki, futbola güzəştlər olmalıdır ki, futbola sahibkarlar gəlsin. Onlar o bu yatırım eləyəndə hər hansısa tərəfdən onun müsbət istiləri görsün. Çox məsələn başqa bir tərəfi də var. Azərbaycanlı futbol azərkeşi nə qədər marağındadır hansı bir klubun sponsorunun hansı bir şirkət olması və ya hətta onun köynəyində hansı bir şirkətin adını yazması. Düz dediniz ki, məsəl üçün o göz öyrəşir, amma digər bir tərəfdən də bizdə hələ ki dediyiniz o həmin o deməli sponsora olan maraq və ehtiyacınun məhsuluna olan maraq o səviyyədə deyil. Yəni Avropa ölkələrinin müqayisəsiz heç uzağa getməyə Türkliyənin müqayisəsi reklam qiymətlərinə və ümumiyyətlə reklam işinə baxsaq, görərək ki bizdə sanki bu daha çox axsir insanlar. Yəni o dərəcədə marağım sima gedirəm futbola baxıram, deyək ki, Sumqayıtın və ya xəttin Qarağoğlunun onun köynəyində hansı bir yazını yazın, yazmağı mən diqqətimi cəlb eləmir. Bilirsiniz nəyədən o gəlir? Yəni biz uşaqlıqda tutalım ki, yadımıza gəlsə, Tonka Teka şirkəti var idi. Biz onu uşaqlıqda Real Madridin sponsoru olduğu üçün tanıyırıq. Nə ilə məşğul olur TK, nə elir, nə satır bilmirdik. Formanı almışdıq. Ə, vaxtı Bəli, vaxtı vaxt ikən. Ə, formanı almışdıq. Ağlımızda bax o forma futbol klub şirkət bu klubla assosiatsiya elir. Amma bizdə nə forma alınır, nə Azərkeşlər futbola gedir və təbii ki, assosiatsiya da olmur. Yəni ən birincisi Futbol klubu azərkəşlərin futbola gəlməsi üzərində işləməlidir. Bu mütləqdir. Tutam ki, Qəbələni doğma mənim Qəbələdənəm. Mən mənim üçün doğma olan klub. Oyuna gəlirsən. 6-cı gün Qəbələdə. Yəni mən Qəbələliyəm. Heç heç bir əyləncə yoxdur. Amma oyuna gəlirsən, 10 nəfər, 15 nəfər Bəli, var. Demək ki, yəni biz dilə gətirmişik ki, Qəbələ kimi ə, infrastruktur olan bir komandaya yəni, Azərkeşlər gəlsin. O stadiyonda mən 1 saat otururam, mən əhvalım, ruhum qalxır. Çünki o mənzərə dağları, gəlir, mənzərə. Gəlir, mənzərə gəlir, amma Azərkeş gəlmir. gəlmir. Demək ki, Bu azərkeşləri işləmək lazımdır. Hansısa bir klubun büdcəsini azərkeşlərin maraqlandırmaq üçün xərcləmək lazımdır. Çünki azərkeşlər stadiona gəlirsə, demək ki, hansısa biznes ora gələcək. Çünki azərkeş o biznesi görməlidir. Əgər azərkeş gəlmirsə Tutalım ki, media, PR, marketing də sosial sahələrdə, sah həmçinin sosial şəbəkələrdə bu klub aktiv deyilsə, həmçinin bir produkt hazırlaya bilmirsə, sahibkar ona niyə gəlməlidir? Yəni birinci sual odur. Çox zaman deyir ki, sahibkarlar qınaqlandırılır gün ki, gəlmirlər, gəlmirlər. Gəlmirlər çünki gəlmək üçün bir produkt olmalıdı ki, mən gəlim. Yəni, yəni məhsul, bir məhsul olmalıdı, bəli. Və Son bu məsələ ilə bağlı ə, son bir şey də soruşum. Biz klubların təbii ki ə, özünün də bu məsələdə nəzərdə maraqlı olduğundan danışaq ki, ə, klubların PR menecerləri və yaxud da ki marketinq sahəsində məşğul olan insanlar şirkətlərlə görüşdüyü vaxt onlara o paketlər ki təqdim olunub ki, biz ə, sizinlə əməkdaşlıq edib müqabilində hansı addımlar ata bilərik. Mm -hmm. Bu nə dərəcədə inandırıcı təsir bağışdır. Kimisən, mənim mən ən azı bir klubun PR meneceri və ya marketing üzrə nümayəndəsiyəm və yaxınlaşmışam sizə və deyirəm ki, sizinlə əməkdaşlıq etmək istəyirəm. Sizi cəlb edə biləcək nələr olmalıdı ki, həmin o klubla mən əməkdaşlıq müqaviləsini imzalayım və bu proses davam edərsin. Yəni baxın, bu iki tərəfli olur. Mən İndi mən bir tərəfini deyirik, sonra klublar incidir ki, biz təklif eləyirik, sponsorlar razı gəlir. Dəqiq desəniz, sözünüzə qüvvət, AFFA-nın elə dünən yekunlaşan sosial media və rəqəmsal marketinq mövzusunda seminarı oldu. Uh -huh. ə, deməli, Bakı Olimpiya stadionunda və klubların nümayəndələri də orada təşkil olunmuşdu və AFFA tərəfindən onlara bir, ə, yəni seminar keçirildi və hansın yollarla daha çox ə, bu işlərə yatırım eləyə bilərik, nələr qazana bilərik, nələr əldə edə bilərik və indi onlar görə bundan sonra hansı addımlar atacaqlar. Yəni ə bəqər elə sponsor var ki, hansısa tanışlığına görə, digər hansısa marağı, digər maraqlarına görə. Yəni sırf futboldan gələn maraq üçün yoxdur. Digər, ə, yəni Aydın. maraqlara görə sponsorluq eləyirsə, klub ona marketing plan hazırlayır. Deyir ki, tutaq ki, sən 10 manat vermisən, maykanızda adınız var, amma bundan sonra gəlin bir il ərzində, premyer liqa gedən il ərzində tədbirlər keçirək. Hansısa sosial tədbirlər, hansısa digər maraqlı bir tədbirlər eləyək və sair. Sponsor deyir ki, "Qardaş, mən 10 manatımı vermişəm. Mənə daha heç nə lazım deyil." Belə belə də var. Hmm. Yəni hər hər şeyi atmayaqsa. Amma, amma ə, ən birinci siz soruşursunuz ki, mən bir sahibkar kimi mənə o marketplanda nə olmalıdır? Ən əsası və ən əsası mənim brendimin, mənim şirkətimin ə, ə, belə deyək də awareness-da, yəni ə, tanınması olmalıdır da. Yəni bu əhatə Yəni sən mənimlə hansı tədbir eləyirsənsə, o tədbirə neçə nəfər gələcək? O tədbirə, tədbiri neçə media işıqlandıracaq? Neçə tutaq ki, məşhur futbolist həmin tədbirə qoşulacaq. Bu hamsı şərtdir. Yəni sən ansızsa, əgər hansısa belə deyildi, elə-belə tədbir keçirirsən ki, hardasa sənətdə belə qoyacaqsan ki, bunu elədim. Yox, bu mənə bir sahibkar kimi maraqlıdır. Yox, əgər sən mənə deyirsən ki, tədbirdə Əfsanələr olacaq. Tutanım ki, hansısa klubun keçmişdə bombardiri olacaq, federasiyadan kimsə olacaq, digər sahibkarlar olacaq, digər sponsorlar olacaq, mühit yaranacaq, orada hansısa sənin tutan ki tanışlığın olacaq, hansısa bu işdən digər maraqlı bir layihələr keçirilə bilər. Mənim üçün bu maraqlıdır, amma biz gələcək 10 nəfərlə nəsə söhbət eləyəcəyik, gedəcəyiksə bizə. Əslində də... sözünə qüvvət, yəni həmin o futbola yatırım eləyib Orda futboldan yox, ə, paralel olan başqa sahələrdən qazan gətirmək mümkün var. Yəni o sizə dediyim kimi ora gələn insanlar və yaxud da ki, onlarlasa bir şirkətlərlə əməkdaşlıq müqaviləsi və s. Və ə, eyni zamanda, məsələn, Sumqayıtın sponsorlusuz, Sumqayıtın Avropa arenasındakı oyunları da var. Və belə olan təqdirdə də artıq hər oğul arzu edir bütün ö, klublarımıza eyni zamanda Sumqayıtda da ki, biz ölkəmizi də təmsil etsinlər. Və ə, növbəti mövsümdən Avropa arenasında Sumqayıt Safronovlar vəsər azarkeşlərin marağı bütün bunlar da həmin o məhsulun eyni zamanda beynəlxalq arenaya çıxmağına səbəb olan amillərdən biridir. Baxın, birincisi təbii ki mən sponsor olmaq istədiyim bir komanda uğurlu olmalıdır. Bu, yani mən heç bir sponsor axırıncı yerdə komandasını sponsor olmaq istəmir. Yəni axırıncı yerdə olan komanda ilə əlaqəndici olmaq istəmir. Düzdür? Yəni mən istəyi. Hə, yəni alın, mən alın. istəyirəm ki, mənim sponsor olduğum komanda tutaq ki, Avroliga-ya çıxsın, 3-cü yer tutsun, Hı. nə bilim 2-ci yer tutsun, 1-ci yer çıxsın, kubok sahibi olsun və sair və ilahi ə bu bu bir tərəfi. İkinci tərəfi Avropaya çıxmaq. Təbii ki, məni mənə bir brend kimi mənim sponsor olduğum komandanın Avropa çıxması yaxşıdır. Amma mənim məqsədim Avropada tutan, bax deyirəm, Sumqayıtda ofis açırıq. Mənə Sumqayıtın sponsor olması üçün maraqlıdır. Amma Serbiya da oynayacaq Sumqayıt mənə o bir dənə bələdiyyədə plus gətirə bilər, mə, məsbə, müsbət şey gətirə bilər ki, Sumqayıtın tutan çempionatda oyunu 100 nəfər baxırsa, Avroliqada oyunçu oyununu təxminən 1000 yata, nəfər yata. baxır. Bəli, bu mənim üçün müsbətdir. Amma mənim heç bir planım və fikrim xaricə çıxmaq kimi bir şey yoxdur. Amma digər tərəfdən, hər, hər hansı bir şirkət, tutaq ki, deyim, az şirkət adı çəkdim. Hansısa bir şirkətin Serbiya-da ofisi var və onun marağındadır ki, onun sponsor olduğu klub tutaq ki, həmin ölkədə çıxanda Onun adı orada olsun. O başqadır. O başqa yanaşmadır. Yenə də deyirəm, əgər mənim şirkətimin planında olsa ki, mən Yəni hədəfiniz Sumqayıt əhalisidir. B bu dəfə. B əgər mən istəsəm ki, Avropaya hansısa bir lahiəli edim, təbii ki, mən gedib Qaraqabax futbol klubuna əlaqə dərəcəcəm. Çünki bilirəm ki, bizim tərəfimizdən Avropaya çıxan və ən çox oyun keçirən komanda odur. Yəni maraq var. sahibkarın marağı güdür, marağını götürür. Məsələn, başqa bir tərəfi də var. Bu gün Sumqayıtda hədəfiniz var və Sumqayıtdakı hədəfinizə nail oldunuz. Söhbət Sumqayıt şəhərindən gəlir. Bəli, bəli. Gələcəkdə hədəfiniz Qəbələ. Ərəlan təqdirdə Sumqayıtla əməkdaşlığı bitir Qəbələyə keçirsiz. Yəni onu paralel necə? Çünki vaxtilə bizdə, yəni açıq etrəf eləyək, Inter Simurg ə, münasibətləri vəsəl bütün bunlarda həmin bu. o futbolu kölgə gətirən amillərdən biridir ki, yəni bir ə, şirkət bir neçə klubun sponsoru olması məsələsi. Baxın, bu əsas fərq bizdə odur. Simən bildiyim qədər ilə belə deyək, mediada məlumat olub ki, İnternasi Simurgun baş sponsoru eyni idi. Amma burada tamamilə fərqlidir. Mənim tutam ki 10 manat yəni, sponsorluq olduğun heç dərəb. bir ə, fərq etmir. Yəni mən ə, nə Sumqayıt futbol klubunun qərarlarına, mühit qərarlarına ə, daxil eləyə bilmərəm gücündə deyirəm. Nə sabah tutam ki Qəbələdə. Sabah mən Qəbələdə hansısa tutam ki ofis açıramsa, Hı. mən oturub ə, hesablayıram. Qəbələdə tutalım ki deyirəm, falan bir instrument var mənim brendimi e, məşhur eləmək üçün və Qəbələ futbol klubu var. Və onda qiymətləndirirəm. Əgər Qəbələ futbol klubu mənə mənim ordakı belə deyək, e, məqsədimi kömək eləyirsə, olsun Qəbələ. Mənim üçün prinsipal fərqi yoxdur. Ən əsas mən sahibkar kimi düşünürəm. Mən futbol, bu zaman futbol azarkeşiyim kimi <laughs> fikirləşdirəm. Bəli, mən kimi fikirləşdirəm. <laughs> Murad yazıb bizə ki, salamlayıram sizi. Bizim klublar nə etməlidir ki, E, sahipkar kulüpten elini çeken kimi Komanda dağılmasın. Azərbaycan yəni klub dağılmasına görə ə, demək olar ki, bizdə vəziyyət real çam deyil. Çox gözəl sual aldı. Bu təkçi futbolumuzda belə deyil. Yəni digər sahələri götürsək, hansısəsa tutalım ki, məmurun bir şirkəti olur. Məmur məmurluqdan çıxan kimi şirkət batır. Niyə? Çünki idarəetmə düzgün deyil. Azərbaycan futbolunda isə ümumiyyətlə problemdir. İdarəetmə düzgün olursa olsa da, futbolla komanda axı pul qazanmır. Ona görə problemdir. Yəni belə deyim, mən belə başa salım. Əgər bu, bu gün Sumqayıt futbol klubunun ondan danışırıq ona görə. Baş sponsoru Azər Kimyadır. Hı. Düzdür, Sumqayıt futbol klubu mən şəxsən bilirəm, ona görə içindəyim ona görə bilirəm ki Hər gün Bəlkəm marketinq departamenti, direktor və sair və illə sponsor axtarışındadılar. Onlar elə belə əllərini uturub deyimlər ki, ki Azərkimya bizə sponsorluq eləyir, mən kifayət. Yox, axtarışındadılar da. Amma sabah Azərkimya tutalım ki, Sumqayıtə dəstək olmasa, Sumqayıt yaşaya bilərsə ya yox, çox böyük sualdır. Yaşaya bilsə də, bəlkəm tutalım ki, axırıncı yerdə Avropa unudun və sair və illər. Yəni və problem budur. Bəli, və pra, burada problem sırf idarəetmədə de. Burada problem biyaq qaytdığı qaydası sahibkarlar maraqlıdır. Əgər idarəetmə biznesdə başqadır. Biznesdə adam pis idarə edirsə, hansısa hər zaman pul gələcək və belə fikirləşirsə, düzdür. O pul dayananda biznes kök çökür. Amma ağıllı idarəetmədə pul kəsiləndə sən öz özünü yaradırsan. Amma futbolda bu çətindir. Çünki futbolda baş sponsorlar ya hamsa dövlət şey çəkiləndə sən qalırsan tək. Çünki sponsorlar, sahibkarlar azdır. Bəli, yaşatmaq olar. Düzgün struktur qurulsa, amma bu necə olar? 5 ilə 6 ilə on ilə Qarabağ kimi tuturam ki Qarabağ indi Azersun çəkilsə düzdür. Bəlkəm Qarabağ bəlkəm Qarabağ, hə, bağışlayın. Bəlkəm Qarabağ belə ə, deməli birinci yerləri oynamaz, amma klub dağılmaz. Çünki hansısa düzgün iş görülüb və artıq pul qazanır UEFA-dan tutam ki alır və başa düşürsüz, yəni edirli. amma digər klublarda bu problem olacaq. Çünki dediyimiz faktorlar var da, azərkeşlər falan. Elət asif deyir ki, siz bayaq dediniz ki, heç kim son sırada olan komandaya sponsorluq etmək istəmir. Axı ə, çempionat başlayanda heç kim bilmir ki, hansı komanda hansı yerdə olacaq. Əslində Azərbaycan Premyer Liqasında aidindir vəziyyət görünən mənzərədir. Ona görə də çətin Yo, çəkmək. Yox, çempionat əvvəlində heç kim bilmir. Bu klubun tarixi var da, düzdür? Yəni bu klub ə, bir 10 ildisə 7-ci yerdə tutur, 7-ci yeri tutursa Çempionat başlayanda sən təxmini başa düşürsən ki, bu klub nəyə oynayacaq? Başa düşürsüz və çempionatın axırı da var axı. Yəni bəsən hansısa müqaviləni bir illik bağlamırsan da, sən bir illik bağlayırsan. Ən in sonunda görürsən, iki komanda axırıncı yerdə. Yenə də sahibkarın, sahibkarın özünün özündən də asılıdır. Elə adam var ki, deyir ki, o mənə xoşdur, problem yoxdur, biz ə, qalırıq. Amma tutaq ki, mən mən bir sahibkar kimi mən gəlib kluba deyərəm ki, klub bağışda, mən sənə sponsor olanda sən klubun finalındaydın, çempionatın 3-cüsüydün. Tutaqım ki, bu il çempionatın axırıncısısansa mənə maraqlı deyil. Yəni o sahibkardan təbii ki, aslıdır, amma çempionat əvvəli sən artıq hansı kim klubla işləyirsən, onun fikirləşməlisən Aydın də mi? ki, yəni tanımalısan belədir. Biz bu dəqiqəyə qədər klubların sponsor məsələsindən, marketinq məsələsindən Azərbaycan Premyer Liqasındakı komandaların hansı formada sponsor cəlb edə bilərik və ya da niyə cəlb edə bilmirik, bütün bunları müzakirə etdik və eyni zamanda son 9 dəqiqəmiz biz həm müddətdə də həm milli komandadan danışaq, eyni zamanda Premyer Liqadan danışaq. danışaq. Milli komandamızdan Hazırda təsvir etmək ki, Nəcəri işdə uğur açan deyildi və Debiazinin də müqaviləsi başa çatdı. Hələ ki rəsmi bir açıqlama yoxdur, amma gedəcəyə yönündə və yerinə məşhlər gələcəyi yönündə də fikirlər var. Mətbuatda da bir sıra türk əlmi mütəxəssislərinin adı hallanır, hətta iddia olunur ki, futbol federasiyası AFFA onlardan biri elə konkret Samet Aybabay ilə, Aybaba ilə müqavilə imzalayıb, amma düşünürəm ki, bu həmin o mütəxəssislərin Ə, Türkiyə mediyası ilə ə, dolayı yoldan Azərbaycan mediyasına bir təzyiqi və yaxud da ki yönləndirməsi ola bilər ki, yəni addımız daha çox hallansın, bərkiə futbol federasiyasının yadına düşərik. Deməli, birinci yığımadan illərdir mən ə, mən illərdir belə bir hipotez belə deyib bir ə, şey danış deyirəm ki, bizim yığmanın yığımaya ümumiyyətlə A milli yığmaya bu qədər vəsaitin xərclənməsini mən düz saymıram. Mən onun yerinə belə deyək əkkiz futbol akademiyaları, gəncləşmə, ümumiyyətlə gələcəkdə o yığımada oynaya biləcək bir yeni nəslin nəsllə sərmayə eləməyin tərəfdarıyam. Ona görə mən tutaq ki, xüsusilə xarici məşqlə, ümumiyyətlə bir sahibkar kimi mən yanaşım bu sualda. Milli məşqici seçəndə məqsədimiz nədir? Bu əsas odur. Yəni biz məqsədimizi bilməliyik. Əgər məqsəd hansısa Avropa çempionatından tutan bir dünya çempionatına çıxmaqdırsa, onda o bir məqsəddir və ona uyğun məşqi tapmaq lazımdır. Yox, bizim məqsədimiz sadəcə Avropa çykılında iştirak etməkdirsə, onda gəlin tutaq ki, lokal bir məşqi seçək. O tutaq 10 manat veririk xariciyə, buna 5 verəy, o 5-i də xərcləyib digər futbol sahələrinə. Məqsəd olmalıdır. Yox, əgər bizim məqsədimiz gələcəyidsə, planlarımız gələcəyidsə və onda O orada üçüncü məqsədimizdir. Və biz üç bu məqsədə uyğun olaraq gətirib məşqi axtarmalıyıq. Yəni əgər biz gələn çikl, belə deyək, çıxmaq istəyirik dünya çempionatına, nə çox çətin bir belə deyək də məqsəddir. Onda çox məşhur və çox nəticə məşhur yox. Məşhur tutamam, Roberto Carlos da məşhurdur, amma məşhər deyil. Məhcə kimi nəticələri alır. Nə çox gözəl nəticələr. Bir yox tutamam ki də bir klub komandada nəticə verib. Yox, bu arada adam... məsələn başqa bir tərəfi də var. Mən. Həmin o gələ məhcinin əlində olan materiallar onun işini ə, ortaya qoymağına səbəb. Biz sərabi... necə? Mən Azərbaycanda futbol ol yoxdur, futbol materialı yox, yoxdur. Yo, yo. Yo, mən ona nar narazıyam. Mən hesab elirəm ki, yaxşı baş məşçi bizim komanda ilə nəticə verə bilər. İndi gəlir ona ki, nəticə nə? Nə gözləyirik biz? Bizim realımız indi real nəticə verməmiş. 3-cü yerdir. 10-15 xal toplamaqdır. Yəni bundan artıq nəticə gözləmək utopiyadır. Yəni biz yala, özümüzü aldadırıq. Ona görə də məqsədimiz tutalım ki, bu çikl 10 xal yığıb, gələn çikl 20 xal çıxıb 3-cü çikl Dünya çempionatına Avropa çempion çıxmaqdsa, biz ona uyğun məşq gətirməli. Yox, əgər bizim planımız odur ki, biz elə 1-ci sikl 5 xal yığacağıq, 2-ci sikl 5 xal yığacağıq. Biz gəncləri yetişdirəcəyik. Onda gənclərlə uğur qazanan məşq lazımdır. Bizə gəncləri yetişdirə biləcək bir sistem lazımdır və o sistem təkcə baş məşqçidən gəlmir. O 19-da, o 21-də, o 23, o Ama əsasən məsələn başqa təşəbbüslər Hamısı... var ki, Premyer Liqa klublarının akademiyalarına nəzər salsaq Nə dərəcədə maraqlıdır Premier Liqa klublarının rəhbərliyi ki, ə, onların əsas komandaya pul, yəni yatırım etməzdən əvvəl akademiyanı fikirləşsin, aşağı yaş qruplarının inkişaf, orada işləyən məşqçilərin əhəmiyyətini daha yüksəldirməsi və bütün bunlar yenə də, məsələn, UEFA-dan klublara büdcə ayrılır, həm uşaq futbolu ilə bağlı, akademiyalarla bağlı, həmin o büdcə xərcləri əsas komandaya. Bu məsələlər də var. 2 dənə yanaşma var. 2 dənə yanaşma var. Gətirək elə Sumqayıt Sumqayıt futbol klubu. Sumqayıt futbol klubunun Əzəldən tarixi var ki, Sumqayıtda futbolçu çıxır. Düzdür? Yəni, yəni. futbol komandası nə edir? Mən də dəqiq bilirəm ki, indi sponsor axtarışındadır ki, akademiyanı daha böyük, daha keyfiyyətli eləsin. Niyə? Çünki bu klubun gələcəyini fikirləşir və gələcəkdə öz klubunda daha çox özünün yetişdirməsi oynamasın fikirləşir. Götürə Qəbələni tutamk eyni bu gün premyer liqada oynamaq üçün komandalar qarşılaşır eyni, eyni, gəbal, eyni məqsəd məsəd, eyni var. məqsəd amma elə klublar var ki onun məqsədi premyer liqada oynamaqdır onun məqsədi gələcəyi fikirləşmir yenə də bu məsələdə... komandaların Əgər çok... Yen, desəm, yenə də bu məsələdə gəlir. Həmin akademiya da bu konkret Qəbələnin 1 nömrə çəkdik. Qəbələ futbol akademiyasının kifayət qədər futbolçusu var ki, premyer liqada onlar ə, mübarizə aparırlar. Həmin o futbolçuları yetişdirib, o futbolçuları da satmaqla klub öz büdcəsini zənginləşdirə bilər. Başa düşürsüz? Mən niyə akademiyəm deyim? Mən Gürcüstanı bir ə, şey misal kimi götürüm. Gürcüstan da nəticələrlə bizdən çox da yaxşı deyil. Hələ, i̇ldə bir dəfə onlar da bir dənə komanda udurlar. Bizimkilər başdırla bizimkilərini göstərir, müqayisə edir. Göstər, Amma uğur yoxdur, özünüz bilirsiniz. Amma son ki 3 ildə o nə qədər akademiya açdı. Demək ki, bu insanlar planlı şəkildə 10 ilə 15 illi qabağı gözləyib. Biz də özümüz bilirik də. Sumqayıtlı, Qəbələli və Bakı Akademiyası var idi və indi əgər yığmanı götürsək, ümumiyyətlə Azərbaycan futbolunda cəvanları götürsək, görürük ki, ə, Mahir Əmrəli Hardandlı, Namik Ələskərov, Vüqar Hardandlı, o Demək ki, akademiyaya fayda verir. Amma akademiya pul yatırırsansa, sən gözləməlisən. Bizim isə həm sahibkarlar, həm futbol funksionerləri, həm azərkeşlər deyirlər ki, yox, mənə nəticə indi lazımdır. Və problem bunda baş verir. Əgər mən tutalım ki, deyirəm, Sabah futbol klubunu alıramsa, mənim məqsədlərim olmalı. Ya yəni, mənim məqsədim çempionluqdursa, or ondan mənim bütün pulum gedir legionerlərə. Mən Tutam ki, yaxşı legioner gətirəm, çempion olmusdur. Amma mənim məqsədim hansısa məqsədim var ki, mənim Tutam Krasnodarı götürəydi. Onun sahibi deyir ki, mənim arzum və məqsədim odur ki, həçhansa Krasnodarda 11 dənə Krasnata yetişdirməsi olsun. Bax, bu məqsədi budur. Və ona görə də onun yatır, yatırımın 60% A komandayadirsə, 40% onun akademiyadır. Bizdə isə necədir? Bizdə 90% verilir. Əsas A komanda da. əsas komanda, 10% akademiya. Və bütün problemlərimiz də mənim fikrimcə burdan gəlir. Bizdə gəlmir. Gənc nəsil futbola gəlmir. Gəlsə də nə ilə qarşılaşır? Məşqçilərin maaşları azdır. Məşqçilər hansısa qanunverici tutum ki, məşqçi deyir ki, mən yetirməni böyüdürəm, böyüdürəm. Hansı böyük, böyük klub Jerməndən onu götürür, mənə heç nə vermir. Mən onda niyə bunu böyüdüm? Elə gedib hansı varlıq uşağın atasının, sağlam uşağının, sağlam atasının qolalı və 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 vəsəvərlaxı. Yəni bu problem sistem şəklində düzəlməlidir və yatırımlar sırf uşaq futboluna getməlidir fikrimcə son 1 dəqiqə yarım və milli komandanın baş məşqçisi qismində kimi görülsün mətləbu gələcək üçün əyər də bizə göndəriləcək. Yəni mənim fikrimcə belə deyək ə, çox pul xərcləmək lazım deyil. Bu dəqiqə milli komandaya biz köklü sistem dəyişikliyi eləməliyik. Ə, gənc gənc yığımlarda, yəni ya xarici gəlirsə tutalım ki elə adam gəlməlidir ki öz 4 dənə məşqçisi ilə gəlməlidir və gəncləşmə ümiyyətlə hər şey akademiyadan sıfırdan hər şey qurmalıdır. Amma azarkeş ona razı olacaqmı? Yəni ki, bizim variantımız bir, bir budur ya da ki lokal. Ya tutaq ki Elmar Baxışev mənim mənim xoşladığım niyə? Çünki ataq futbolu sevir. Futbol, qorxmur, uşaqları, oyunçuları gözəl futbol oynayır. Resunuk, yəni deyək ki, ümmi görüntüsü var komandanın. O onun dalınca da gedərlər belə deyə uşaqlar və nə, göstərələr. Nəticə olacaq yox, o çətin sualdır. Amma heç olmasa biz azərkeşlər demirik axı hamonudun. Biz deyirik ki, qorxaq futbol oyna namayın, qorxmayın, qol vurun, atak eləyin. Udusuzda problem yoxdur, amma vuruşun oynayın. Yə, udusuzda problem olur. Yə, <laughs> olur, amma yəni belə bir DIYdə tamamilə ruxsuz udzanda bir yanaşma, mübarizə aparıb buzmaq başqa şeydir. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, təşəkkür. Minnətdaram. Əlbəttə də tamaşaçılar və dinləyicilər, eksatamefəyə yaxınlaşır gələn həftənin cümə günü yenidən İdman Televiziyası və Azərbaycan Radiosunun ortaq yayımında eşidilmək həm də görünməkdir. Sağlamat qalın.